Anbanın inkişaf edən doğma diyardan səhər proqramı davam edir. Sabahınız xeyir olsun. Təqvimdə 27 aprel tarixidir və biz də tarixə nəzər saldıqda. Ötən gün baş verən əlamətlər hadisədən söhbət açdıqda. Bununla bağlı dəyərli həm söhbətlərimizin də fikirlərini sizə təqdim edəcəyik. Elə təqdimatdan söhbət açdıqda. Yeri gəlmişkən, studiyamızın qonaqları ötən gün keçirilən təntənəli tədbirdən və ümumilikdə Azərbaycan idmanı üçün böyük göstərici olan bu bayramdan daha çox pay düşür. Həmin insanlara məmnuniyyətlə təqdim edirik. Boks Federasiyasının birinci vitse-prezidenti, Milli Olimpiya Komitəsinin baş katibi Ağacan Əbiyev studiyamızdadır. Xoş gəlmişsiniz. Güləş Federasiyasının vitse-prezidenti, Olimpiya çempionu Namiq Abdullayev, salamlayırıq, sabahınız xeyir olsun. Güləş Federasiyasının gənclər üzrə vitse-prezidenti Olimpiya çempionu Fərid Mansurov studiyamızda. Hoş gəlmişsiniz. Bayramınız mübarək deyirik sizə. Bağlam. Təbrik edirik şübhəsiz. Bu əlamətlər günlə bağlı sizin də deyəcəyiniz maraqlı fikirlər var. İlk olaraq sizə işləyək, Ağacan. Bəli, dünənki gün mən deyərdim ki, Azərbaycan idman tarixində ilk dəfə və çox şərəfli və çox şöhrətli bir gün idi. Hesab edirəm ki, bu idman tarixində, ümumiyyətlə, Dünya Olimpiya Hərəkatının tarixində, Avropa Olimpiya Komitəsinin tarixində bu ilk belə bir hadisə idi ki, o da bizim belə xoşbəxtimizdən və bizim Azərbaycanımızda, bizim Bakı şəhərinə keçildi. Və hesab edirəm ki, bu təntənəli mərasimlərin məşəlin alovlandırılması mərasimi çox gözəl təşkil olunmuşdu, çox gözəl. Mən hesab edirəm ki, bütün dünya yəqinində baxıb görür, əgər məşəlin alışdırılması belə keçibsə, indi görün, açılış mərasimi necə olacaq? Mən dünənləri elə Avropa Olimpiya Komitəsinin prezidenti ilə söhbət edirəm. İndi bu bizim üçün hələ bu bizim açılışın kiçik bir modelidir. Görün də açılış necə olacaq? Deyir ki, mən əminəm ki, elə doğrudan da elə olacaq. Hesab edirəm ki, bu Azərbaycanın hər tərəfli inkişafının bu da bir tərəfidir və bütün dünya qoy bizim dostlarımızı sevinsinlər, düşmanlarımızı gözü kör olsun. Hər zaman belə möhtəşəm açılışları, möhtəşəm məşəlin alovlandırılması və s. kimi idman üçün əhəmiyyətli tarixi günləri başqa ölkələrdə ya qonaq qismində, ya iştirakçı qismində və yaxud da televiziya ekranlarından seyr edən idmançılarımız bugün bunu ölkəmizdə görüb yaşamaq sizə hansı hisslər verir? Bütün Azərbaycan xalqını başda prezidentimiz İlham Əliyev cənabları olmaqla, birinci xanımız Mehriban xanım Əliyev olmaqla hamımızı ürəkdən təbrik edilən böyük bir tarixi andı. Biz əlbəttə ki, biz Olimpiya oyunlarında açılış mərasimlərində belə bir tədbirlərin şahidi olmuşuq. Yəni, əlbəttə ki, bu doğma diyarda Azərbaycanda belə bir məşəlin yandırılması, belə bir təntələrin ilə olması doğrudan da bütün idmançılarımıza, xalqımıza böyük bir ümid verir ki, qarşıda gələn Avropa oyunları möhtəşəm açılışı olacaq. Digər qonaqlar gəldikdə onlar görəcəklər ki, doğrudan da Azərbaycan əbəs yeri Azərbaycana deyilməyib ki, idman ölkəsidir. Hər bir sahədə olduğu kimi idmanda da böyük bir möhtəşəm inkişaf gedib. Və şübhəsiz böyük uğurlara atmış bizim studiyamıza dəvətli olan hörmətli bizim peşəkar idmançımız Fərid müəllimin fikirlərini eşitmək bizim üçün maraqlı olar. Bu əlamətlər hadisə ilə bağlı sizin deyəcəyiniz. Çox sağ olun. Mən də bir daha bütün xalqımızı təbrik edirəm. Başda cənab prezidentimiz olmaqla, Mehriban xanım Əliyev olmaqla. Həqiqətən bu böyük bir tədbirdir. Dünənlər bilirsiniz ki, Azərbaycanın və bütün dünyanın idman tarixinə şanlı hərflərlə yazılmışdır bu. 26 aprel Avropa oyunlarının alovunun yandırılması. Biz ki, bu bizim tarixi məbədimiz olan Atəşə məbədində yandırılmışdı və doğrudan da çox sevindirici haldır. Məhz bunun Azərbaycanda keçməsi. Təbii ki, bu da biz idmançıların göstərdiyi nəticələrdən irəli gəlir ki, və cənab prezidentimizin idmana göstərdiyi diqqət qayğının nəticəsidir ki, bariz nümunəsidir ki, bu Avropa oyunları məhz Bakıya salınmışdı və ilk olaraq bir tarixdir. Doğrudur və bu tarix anları birlikdə yaşadıq və hazırda səhər proqramında da biz bununla bağlı söhbətimiz davam edirik. Ağacım, bu oyunlara bizim idmançıların, gənclərin hazırlığı nə yerdədir? Sözsüz ki, bu oyunların Bakıda keçirilməsi həm bütün idman ictimaiyyəti üçün, xüsusən də idmançılar üçün çox gözəl bir hədiyyədir. Çünki evdə, belə deyirlər,
Əgər yarış evdə keçirirsə, bu qələbənin yarısı bizdədir. Bu sözsüz ki, evdə həm də divarlar kömək edir məsələsi var. Sözsüz ki, bizim idmançılarımız bu yarışı böyük səbirsizliklə gözləyirlər və idmançılarımızın bu yarışlara hazırlığı bütün idman növləri üzrə, təkcə bizim idman növlərini demirəm, bütün idman növləri üzrə çox yüksək səviyyədə planlaşmış şəkildə hazırlaşır və inanıram ki, idmançılarımız necə ki, olimpiya oyunlarında, dünya çempionatlarında göstərdiyi böyük uğurları burada nəinki təkrar, hətta üstələyəcəklər. Və bütün Azərbaycan xalqını, bütün Azərbaycan idman sevərlərini sevindirəcəklər və bir daha biz tarixə yeni bir sətir yazacaq. Amma mən bir dünənləri biz həm möhtərəm prezidentimizlə, sonra Avropa Olimpiya Komitəsinin prezidentinin söhbətləri aparmışdır ki, tarixən bütün olimpiya oyunları ilk dəfə bildiyiniz kimi bu Afinadan başlayıb, istər qədim olimpiya oyunları, həm istər müasir olimpiya oyunları 1896-cı ildə ilk dəfə Afinada keçirdik, günü Yunanistanda keçirdik. Bundan belə bəhrələnərək bütün olimpiya oyunları, bundan sonra artıq 30 olimpiya oyunları keçib, bütün olimpiya oyunlarının məşəli məhz Yunanistanda alovlandırılır və bütün dünyaya sonra gelir çatır. İndi mən belə bir təklif vermişdim və bizim Suraxanı əhalisi orada mən deputatam bir keçən gün axırında bizim iclasımız oldu. Bizim Suraxanı bu dəqiqə elə gözəlləşməlidir ki, bütün dünya gəlib tökülür, gələcək bura və ola bilsin ki, bütün olimpiya oyunları, bundan sonra Avropa oyunları məşəli buradan yandıracaqlar. Və hazır olun ki, hər dördüldən bir Suraxanı rayonu bizim Bakımız dünyanın diqqət mərkəzində olacaqdır. Əminik ki, sözünüzdən çıxmadılar. Da, indi çıxmadılar. Hətta dəstəklədilər ki, dedim, niyə olimpiya oyunları, ilk olimpiya oyunu Afinada olduğuna görə Afinada yandırılır, Yunanistanda yandırılır və ilk Avropa oyunlarıdır ki, bu dünya, Avropanın bütün ölkəsində keçiriləcək. Alov əyin bir gün yandırılmışsa Bakıda, bütün özü də alov Bakıda yandırılmalıdır və bütün ölkələrə aparılmalıdır. Özü də ki, bizim alovumuz süni deyil, bizim alovumuz yerdən çıxan təbii alovdur. O təbii alovda Avropada yandırıb bütün Avropa ölkələrinə göndərmək lazımdır. Patrik Hiki belə dedir ki, professori, mən sizin sözü dəstəkləyirəm. Biz üzrə danışmışıq ki, doğrudan da Avropa oyunlarının bundan sonra alovları Bakıda məşəl götürüləcək və Avropa yayılacaq. Hesab edirəm ki, bax, bununla da belə deyək, bizim Azərbaycanımız, Bakımız artıq necə ki Yunanistan olimpiya oyunlarının məbədi kimi sayılır, Azərbaycan Avropa oyunlarının Bakı şəhəri Avropa oyunlarının belə deyək ki başlanğıcı buradan başlayacaq. Bu da bax bu oyunların Bakıda keçirilməsi, sonra ümumiyyətlə bu cür bizə olan diqqət ondan irəli gəlir ki bayaq bizim olimpiya çempionunun dediyi kimi idmançılarımızın olimpiya dünya çempionu uğurları Azərbaycanda keçirilən təşkilatçı bu Avropa dünya çempionatları keçirilməsi yüksək səviyyədə və dövlət səviyyəsində bizim idmançılarımıza, gənclərimizə olan qayğı, dəstək bax bunlar hamısı bizə icazə verir. Bu icazə verir ki Avropa oyunlarının mərkəzi artıq məhz Azərbaycanda Bakı şəhərində olsun. Mən bütün bunlar əmiyyətimiz uğurların davamıdır artıq. Davamıdır. Ona görə mən bütün idman ictimaiyyətini təbrik edirəm və ölkə prezidenti Möhtərəm İlham Əliyevə və Mehriban xanıma bu oyunların təşkilatında rəhbərlik etdiyinə görə mən çox sağ ol deyirəm. Bütün idmançıların adına minnətdarlığımı bildirirəm. Biz də sizə dərin təşəkkürümüzü bildiririk, amma söhbətimiz davam edəcək. Biz istərdik ki, söhbətimizə elə bu bayram mövzusuna, bayram ovqatlı, bayram əhval ruhiyyəli bir musiqi ilə ifa ilə ara verək. Bizim sevilən gənc ifaçı, vokalı qarşımız Ramil Qasımovun ifasında. Buyurun. Buyurun.
ifaya görə və əlbəttə ki, biz studiyamızın qonaqları ilə söhbətimizi davam etdiririk. Elə Ramil Qasımovun ifası zamanı görüntülər təqdim olundu ölkəmizdə və dünyanın müxtəlif ölkələrində, müxtəlif idman mərkəzlərində keçirilən yarışlar. Azərbaycanda da artıq dünyanın ən, deyə bilərik ki, mötəbər idman yarışlarının keçirilə biləcəyi məkanları ilə artıq rəqabətə girə biləcək yerlər, məkanlar bizdə var. Yəqin ki, bizim olimpiya çempionlarımız bunu etiraf edərlər. Siz müxtəlif yerlərdə yarışlarda olmuşsunuz, görmüşsünüz və bugün artıq bizim ölkəmizdə belə yerlər elə hal-hazırda keçiriləcək bu oyunlar üçün xüsusi hazırlanmış məkanlar da var ki, bu barədə sizin fikirlərinizi eşidək. Buyurun, Ayfın. Doğrudan da. Həm Azərbaycanda yeni tikilmiş olimpiya kompleksləri və yenidən qurma komplekslərlə bağlı dünya standartlarına uyğun olaraq salonlar artıq istifadəyə verilib. Bu yaxınlarda mən onu qeyd edim ki, Heydər Əliyev adına idman konsert salonunda güləş üzrə yeni yetmələrdən ibarət, Azərbaycan Güləş Federasiyasının kuboku uğrunda yeni yetmələr və gənclərdən ibarət yarışlar keçirildi, test yarışları və ora 12 ölkədən artıq komandalar gəlmişdi və böyük bir yarış seyr olundu və ora gələn hakimlər bundan öncə yarışlarımız və Dünya Avropa Çempionatları həmin salonda keçirilmişdi və artıq dünya standartlarına uyğun olan və ya Avropa oyunlarının orada keçirilməsi ilə bağlı onlar öz gözlərinə gördülər və hər biri, yəni özləri tanıdığı idmançıları və mütəxəssislərə yanaşıb söyləyirdilər ki, artıq burada doğrudan da gözəl inkişaf getmişdi və burada Avropa oyunlarını keçirmək olar yüksək səviyyədə. Oradan da bütün salonlar və idman salonları, komplekslər hazır vəziyyətdədir və mən inanıram ki, gələn qonaqlar, idmançılar çox məmnuniyyətlə yarışlarda və turistlərin gəlib orada seyr etməkdən ötürü və hər şey hazır vəziyyətdədir və artıq idmançılarımız bu yarışlara çox hazırdılar və onu da qeyd edim ki, artıq bizim idmançılarımız beynəlxalq turnirlər, dünya kuboklarına keçiblər və bilirsiniz ki, İranda keçirilən dünya kubokunda Yunan-Roma güləşçilərimiz dünya kubokun sahibi oldular və bu ümid verir ki, idmançılarımız Avropa oyunlarında doğrudan da güləşçilərimiz ənənəvi olaraq həm olimpiya oyunlarda olduğu kimi medallar qazanmalı və Avropa oyunlarında da qazanacaqlar və sərbəst güləşçilərimiz də Amerikanın Los Angeles şəhərində keçirilən dünya kubokunda isə üçüncü olmuşlar. Bu da böyük bir uğurdur. Bu uğurlar ardı-ardınıza gəlir və inanıram ki, həm sərbəst, həm Yunan-Roma güləşçilərimiz Avropa oyunlarında da öz sözlərini deyəcəklər, bayrağımızı yüksəklərə qaldırıb, imimizi səsləndirəcəklər. Və bununla bağlı mən Güləş Federasiyasının prezidenti Fazil Məhmədova öz minnətdarımızı bildirir ki, idmançılarımıza ölkə başçısı tərəfindən olduğu kimi Güləş Federasiyasının prezidenti də mütəmadi olaraq idmançılarımızın şəraiti ilə maraqlanır və şəraitini düzəldir və beynəlxalq turnirlərdə, dünya çempionatlarında, dünya kuboklarında yaxşı çıxış etməkdən ötürü əllərindən gələni əsirgəmir. Bəli, və bu tendensiya davam edir. Gənclərimiz bugün idmana nəinki maraq göstərilir, hər də gəldikdə böyük eyni zamanda inkişaf olduğu halda bu haqda söhbət açdığımızda uğurlara da imza atırlar və bu komplekslər var. Artıq şərait yaradılıb, son texniki idman avadanlıqla təchiz olunub. Amma eyni zamanda Fərim əlim, siz də gənclərə bilavasitə təmasda olduğunuz halda istərdik ki, onların bu sahəyə olduğu marağından özləri necə təşəbbüs göstərirlər, necə böyük həvəslə gəlirlər, siz də onlara dəstək olursunuz. Bu haqda bəhs etməyinizi xahiş edirik. Bəli, Nahməm güzəl qeyd elədi. Bugünkü günü ölkəmizdə çox sayda idman infrastrukturları yaradılıbdır. Təbii ki, bu da Azərbaycan vətəndaşlarından ötəridir, gənclərimizdən ötəridir ki, idman zallarına getsinlər, idmanla məşğul olsunlar. Həqiqətən də belə nəzər salsaq, statistikaya fikir versək, idmana axın həqiqətən də çoxalıbdır. Bu deməkdir ki, sağlamlıq deməkdir. Sağlam bədəndə biz sağlam ruh olar. Ümumiyyətlə, bu Avropa oyunları Avropa oyunlarından sonra inanırıq ki, idmana axın daha da çox olacaqdır. Gənc idmançılarımız, gənc yeniyetmə gənclərimiz idmanın ayrı-ayrı növlərlə məşğul olmağa daha da çox fəallıq göstərəcəkdir.
Portuqalda Avropa oyunlarının ölkəmizdə keçirilməsi və bu yarışların necə təşkil olunmasına bildiyiniz kimi hər il biz ayrı-ayrı idman növləri üzrə Avropa dünya çempionatlarına ev sahibliyi edirik. Yəni bu da deməkdir ki, artıq bizim bu sahədə böyük təcrübəmiz var. Yəni bu Avropa oyunlarının keçirilməsi də inanıram ki, bizdən ötəri çox rahat olacaqdır. Və elə fürsətdən istifadə edir bütün idman sevərləri, bütün gəncləri, bütün valideynləri həmin yarışları Avropa oyunlarına gəlib izləməyə arzulayıram. Gəlsinlər, baxsınlar, özlərinə öz uşaqlarını gətirsinlər. Təbii ki, bu da idmana ilkin həvəs yaradır və idmanı artıq çoxaldır. Nə qədər idmanla məşğul olsalar gənclərimiz, bir o qədər sağlanmaq olar, bir o qədər pis vərdişlərdən uzaq olarlar və biz ki, idman olan yerdə hər şey sağlam olur. Bunun üçün nümunələr də var və ən əsası şərait yaradılıb ki, istifadə etmək lazımdır. Ağca bəyəm, görüləcək çox mu işimiz qaldı? Artıq 2 aydan da az vaxt az qalıb bu oyunların başlanmasına. Mən sizə deyim ki, bizim əgər desələr ki, 2 həftədən sonra oyunlar başlayır, biz hazırıq. Ona görə ki, dünən möhtərəm prezidentimiz çıxışında qeyd etdiyi və isə bildirəm ki, artıq olimpiya kompleksləri, bizim olan olimpiya kompleksləri və yeni tikilmiş bu, elə deyək, idman sarayları yarışların keçirilməsinə hazırdılar. Və son Bakıda keçirilən test event deyirlər, bu test yarışları keçirildi, həm boks üzrə, güləş üzrə, güləş üzrə, bütün güləşin növləri üzrə. O göstərdi ki, və Avropa oyunlarının təşkilat komitəsini dedilər ki, doğrudan da demək olar ki, biz Avropa ilə keçirməyə hazırıq, onlar yəni təmin təşkilatı. O başqa tərəfdən, bu tərəfdən baxanda ki, olimpiya idman komplekslərinin hazırlığına gələndə ki, onların çoxu çoxdan hazırdır. İkinci də bəzilərdə artıq təmir olunub, rekonstruksiya olub, hazırlaşıblar. Hesab edirəm ki, doğrudan da 2-3 həftədən sonra biz oyunların keçirməsinə tam hazırıq və inanırıq ki, bizim Avropa oyunları doğrudan da gələcəkdə keçiriləcək bütün Avropa oyunlarına beynəlxalq standart kimi qəbul olunacaq və hamı çalışacaq ki, oyunları biz keçirən kimi keçirsinlər. Və maraqlısı budur ki, həmin o komplekslər heç biri birini təkrarlamır. Amma belə olduğu halda tamamlayır və dünyada onların prototipi və analoqı belə yoxdur. Deməli, bir günləri Azərbaycanda bütün regionlarda 40-dan artıq olimpiya kompleksləri tikilib. Bu əsas, belə deyək ki, bu Avropa oyunları üçün komplekslərin çoxu da Bakıda tikilib. Sonra su idman növləri üzrə burada mərkəz burada tikilib və avarı çəkmə Mingəçevirdə olan bizim mərkəzimiz analoq olmayan mərkəzlərdir. Və bundan, bu mərkəzlərdə nəinki Avropa qitə oyunları, böyük olimpiya oyunları keçirmək mümkün olacaq. İnanıram ki, vaxt gələr. Onun da vaxtı var. O oyunları da biz keçirərik. Hər birimiz, bəli, bunu arzuları qismətimiz olsun deyirik. Sizə təşəkkürümüzü bildirik ki, daha bu təntənə münasibəti ilə sizi və bütövlükdə idman ictimaiyyətini, idman azərkən işlərini hər bir Azərbaycanlını ürəkdən təbrik edirik. Bu, hər birimiz üçün böyük qürur və fəxarətdir. Elədir və bu səhər boyunca biz bu xoş ovqatla sizinlə paylaşmağa da davam edirik. Efirimiz canlıdır, təkrarı olmayacaq. Bu səhər bizimlə birlikdə olan hörmətli sənət nümayəndələrinə və musiqiçilərə dərin təşəkkürümüzü bildirilmiş halda daha bir ifa onlardan xahiş edəcək. Buyurun.